Qax şəhərinin su təchizatı və kanalizasiya sistemləri kompleksinin yenidən qurulması layihəsinə əsasən Qax şəhəri, Qaxbaş və Qaxınqlo kəndlərində əhalinin içməli su təchizatı və kanalizasiya xidmətlərindən istifadəsi yaxşılaşmaqdadır. Hazırda sistem üzrə işlər şəhər mərkəzində aparılır. Layihəyə əsasən əhalinin dayanıqlı və keyfiyyətli su ilə təmin edilməsi üçün su mənbəyi Qax rayonunun İlisu qəsəbəsi yaxınlığındakı bulaqlardan seçilib. Bulaq sularının toplanaraq şəhərə ötürülməsi məqsədilə su qəbul edici qurğu tikilib və bu mənbədən Qax şəhərinə qədər 250 mm diametri borularla 6,7 km magistral su xətti çəkilib. Qax şəhərini fasiləsiz rejimdə içməli su ilə təmin etmək məqsədilə inşa edilən və hər birinin tutumu 1000 kub metr olan 6 ədəd su anbarında işlər başa çatıb. Qax şəhərində də su təchizatı və çirkab su xətlərinin yenilənməsi ilə bağlı Qax şəhərində də işlər aparılmışdı. Hal-hazırda 146 km magistral və şəbəkə daxili xətlər bitib, 5500 ədəd abonentə yeni su xəttindən su alır. Çirkab su xəttində 76 km xətt çəkilibdir, kollektor və şəhər daxili su xətləri. 7 su anbarı, Qax şəhərində 7 ədəd tutumu 1000 kub olan su anbarı nəzərdə tutulub, onun 6 ədədi tam istifadəyə verilibdir, 1 ədədində isə tikinti işləri davam edir. Şəhər daxili şəbəkənin hazır olan hissəsinə yeni mənbədən içməli suyun verilməsinə başlanıb və sayğaclaşma işləri həyata keçirilib. Uzun müddət su problemi yaşayan əhali bugün fasiləsiz və heç bir məhdudiyyətlərin yaranmadığı ekoloji təmiz sudan istifadə edirlər. Layihəyə uyğun olaraq Qax şəhərində kanalizasiya sistemi ilk dəfə olaraq yaradılır. Bu məqsədlə şəhərin bir çox küçələri boyunca kanalizasiya kollektorunun inşası davam edir. Rayon əhalisi əvvəllər üzləşdikləri su probleminin artıq olmadığını bildiriblər. Su çəkilib, su problemimiz əvvəl su problemidir, indi su problemdir, şükür Allah, yaxşıdır, indi kanalizasiya çəkilir, inşallah çirklər götürürlər. Təmiz işi gedir, vaxta əla, xoşumuz gəlir, minnətdarıq. Əvvəl yəni ümumiyyətlə kanalizasiya xətti yoxdur? Yoxdur, yox, indi şükür Allah, indi ki iş gedir, abadlıq işi gedir, inşallah yaxşı olar, inşallah təmizlənər, kanalizasiya işi gedir, yaxşı olar inşallah, nə deyim ki? Su ilə bağlı nə probleminiz var idi? Bax, əvvəl su problemidir, çətinlik çəkirdi, indi şükür Allah. Nə çətinlik çəkirdi, necə gəlir su? Yavaş, Pis gəldi, qonşudan su gəlirdi, şulanla. Əvvəl çətinliydi, əziyyət çəkirdi, su yox idi, nə pulla su alıb vururduq çənə. İndi şükür Allah, yaxşıdır. Qax şəhərində, Qaxbaş və Qaxınqlo kəndlərində yaranacaq tullantı suları şəhərin kənarında tikiləcək və məhsuldarlığı sutqada 8000 kub metr olacaq çirkab su təmizləyici qurğuya ötürüləcək. Qeyd edək ki, Qax şəhərinin su təchizatı sistemi 1950-60-cı illərdə yaradılıb. Yeni layihənin icrasına dək Qax şəhərinin əhalisi çay və artezian sularından istifadə edirdi. Mirqəmər Mənsimova, İlkin Akifoğlu, Səs TV Qax.